Herkese selam dostlar, ben Abdullah. Bugün Tarality Coin ile karşınızdayım dostlar. Daha doğrusu Tarality Token. Bu token ne işle meşguldür, nedir veya roadmap tokenimiz vesaire hakkında hamsını da izlemeyeceğiz dostlar. Onun video çizimleri ve kanalıma abone olmayı, videomu beğenmeyi yadan satmayın. Çetsef videoyu. Gördüğünüz gibi dostlar, tokenin ana sayfası belədir. Belə bir web saytı var ve çok da yaxşı olmayan bir dizaynı var. Burada gördüğünüz gibi part ben il locked landlık dostlar. Burada bunların öz takımlarına da qatıla bilərsiniz dostlar. Burada necə iştirak eləmək istəyirsiniz, Telegram vs. hamısını deyirsiniz dostlar və launch iştirak eləmək üçün öz adresinizi vs. göndərsiniz dostlar. Adınızı, soyadınızı, yəni email adresi, Telegram adresini, walletinizi yazırsınız və göndərirsiniz dostlar. Ona keçmədən əvvəl gəlin sırayla incəliyə gedək dostlar. White paper'ləri var dostlar. White paper ingilis dilində var dostlar. İngilis dilində olan white paper'ə daxil olaq və İngiliz dilində olan white paper'in indirmək olur ancaq deyirsən, amma necə indirmək olur dostlar, indirib oxuya bilərsən. Ondan əvvəl gördüyünüz üçün burada dezentrasiya olmuş platformadır bu və bunun community-ni idarə edəcək dostlar. Heç kim, yəni devlər də və s. Sahibləri idarə edilməyəcək, ancaq community-nin fikirləri idarə olunacaq. Ekosistem var dostlar. Ekosistemin sayəsində yaradılıb. Burada tokenimiz haqqında məlumat var. 100 trilyon sayı var dostlar. 100 trilyon sayının 600 60 trilyonu yandırılıb dostlar. Burada gördüğünüz kimi 50% likvidə əlavə olunub. Geridə qalan isə, yəni o likvid də 2021-ci il 31 dekabra qədər kilitlidir. Smart contract onaylanıb, PancakeSwap-da Applebee, yəni PancakeSwap-da artıq listələnib. Burada smart contract-ı onaylanıb dostlar, daxil olub oxuya bilərsiniz. Klik hüvəlinin üzərinə tıklayanda açır ana səhifədə. Burada gördüyünüz kimi tokenimiz haqqında məlumat 5% xeyriyyəçilik üçün deyir, 10% təyam üçün, 10% yandırmaq üçün. Burada project market 15% marketing üçün dostlar, token trading 60% isə trading üçündür. Roadmap-ə indikdə dostlar, web saytda launch olacaq, vision paper olacaq dostlar. Yəni yeni bir səhifələr əlavə olunacaq web sayta, daha sonra smart contract yaradacaq, PancakeSwap listəsində. Bunu olub dostlar. Burada artıq bu dəqiqə mən 1000 nəfər komitəyə çatmalı, BCC skandal loqo olmalı dostlar, wallet yaradılmalı, blockchain ində kompozisiyaları yeni işlər ələ gəlməlidir. 100 min nəfəri komitəyə çatacaqlar. Coin market capital listələnəcək, daha sonra coin gain kodu listələnəcək və daha sonra başqa exchange borsalarında listələnəcək. Belə belə dostlar, belə yalandan yazıblar, heç biri olmayacaq çox ehtimal, çünki qaçıb gedən insanın hoşuna. Bunlar temalardır dostlar. Kimdir dostlar, kilimçidir deyə bir telegram adreslərində qoyublar hələ. Kripto viz himaşı deyə, amma mən bura daxil olmayacağım dostlar, çünki bəyənmədim. Bunlar bunun partnershipi və s. Yəni saxtadan qoymuş bir şeylərə oxşuyur. Burada Taralcoin-in loqosu var. Buy Now dedikdə indi ala bilərsiniz dostlar. Buy Now-a tıkladıqda sizi PancakeSwap-a atır dostlar. Amma mən PancakeSwap-dan əvvəl sizə Poco-yla qrafikini göstərməyə üstün tuturam dostlar. Mən Poco-yla daxil olunum və Poco-yla sizə qrafikinə baxaq dostlar. Qrafik üzərində daha yaxşı anlaya bilərik fikrimcə. Ondan əvvəl burada Taralcoin-in, Taral Token-in web sayı neçə dənə holder var ona baxaq dostlar. 10.000 10.000 yox, 1000 holderi var. 1000 holderin içində təbii ki saxta holderlər də olacaq. O bir mənalıdır. Bayaq dostlar satan olub. PancakeSwap-da satdıblar 125 min dənə, 150 min dənə. Ancaq satışlar yox. 2 dənə alış olub dostlar. Daha sonra 3 dənə satışdır. Buradan yoxlaya bilərsiniz. Holderlər bölməsində daxil olub hansı holderlər var. 60% yandırılıb dostlar. Dediklər kimi 40% kilitlidir. Və geridə qalan da heç elə böyük bir balina yoxdur burada. Buradan çıxaq dostlar. Poco-yla ilə baxaq görək. Gördüyünüz kimi Poco-yla daxil olduqdan sonra adresi bura yazırıq və gözləyirik ki Taralcoin çıxsın. Taralcoin çıxdı. 6.86 BNB likvid var dostlar. Gördüyünüz kimi 14-14 dollar. 2 dəfə arxa xeyalaş gəlir, sonra satışlar, alışlar, satışlar. Yəni aktiv olaraq istifadə olunan token oxşuyur. Alış satışa baxdıqda. Amma likvidi çox azdır dostlar. Market cap-ı aldanmayın. Əsas likviddə 6.86 BNB-lik likvid var. Taralcoin'in rəsmi sayfasına qayıdaq dostlar. Tarality, Tarality Coin. Tarality Coin rəsmi web saytına baxaq və orada sosial media platformlarını incələyək. Sosial media platformlarının Twitter var. Twitter'ə daxil olaq və Telegram kanallarına baxaq. Telegram kanallarına mən daha öncə daxil olmuşdum. Gördüyünüz kimi 979 nəfər var. 1000 nəfər olmanı 21-cə nəfər qalıb dostlar və o dedikləri şeyə gəlib çatmaq üçün Tarality admin dostlar
Buranın admini de gəlib suallarınızı verib birbaşa özünüzlə danışa bilərsiniz. Sual indi ciddidir dostlar. Niyə? Çünki gördüyünüz kimi burada sual veriləcək. Comment ilk olaraq nə istəyir? Mən listing əsas verdim dostlar. Məncə listing daha önəmlidir. Daha sonra wallet yaradarlar. İlk öncə yaxşı borsalarda listələnməlidirlər ki, daha sonra wallet yarada bilsinlər. Başqa dostlar, mənim deyəcəyim elə bir şey qalmadı. Twitter hesablarını incələmədik bir dənə. Twitter hesablarına da baxaq dostlar. 205 nəfər takipçiləri var Twitterdə. Və hesablarında 8-6 like var. Mən gördüyünüz kimi bütün hamısını like eləmişəm. Başqa dostlar, məncə elə deyə biləcək bir şey qalmadı. Mən dinlədiyinizə təşəkkür edirəm. Kanalıma abunə olmağı, videonu bəyənməyi yaddan çıxartmayın. Çox sağ olun ki, videomu bu dəqiqəyə qədər izlədiniz. Əgər hər hansı bir token tanıtmağımı istəsəz, mənə yorumlardan yaza bilərsiniz. Açıqlama qısmında mənə necə əlaqə saxlamaq olar, hamısı haqqında məlumat vermişəm. Sağ olun, salamat qalın, gələn videoda görüşənə qədər özünüzə yaxşı baxın.